Hamıya salam, mən Gülya Mehra, sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün pişmiş kremin necə hazırlanmasını sizlərə göstərəcəyim. Deməli, bizə lazım olacaq 2 stəkan süd, 2 stəkan şəkər tozu, 2 ədəd yumurta, 2 xörək qaşığı un, 1 paçka sliviçni yağ və 1 çay qaşığı vanil. İndi isə keçək hazırlanmasına. Deməli, bu saydıqlarımın hamısını öz qaydasında bir qaba əlavə edirik. Və un içində həll oluna kimi yaxşı-yaxşı qarışdırırıq. Qazın üstünə qoyub asta xodda qaynayana kimi dayanmadan qarışdırırıq. Getdikcə kremin qatlaşdığını görəcəksiniz. Krem qatlaşdıqdan sonra deməli kremimiz hazırdır. Kremi isti-isti bir qaba boşaldırıq. Üzərinə sliviçni yağı əlavə edib yağ əriyənə kimi qarışdırırıq. Ən sonda da vanil əlavə edirik ki, gözəl ətri olsun. Bir saat dondurmada saxladıqdan sonra istifadə edə bilərsiniz. Gördüyünüz kimi, mən tez bazar bisküvit tortu hazırlayıb, pişmiş kremi bu tort üçün istifadə etdim. Bu qədər dostlar, əgər kanalıma yeni gəlmişsinizsə, abunə olmamış çıxıb getməyin. Bəyəndinizsə, bəyən düyməsini basmağı unutmayın. Sağ olun, salamat qalın. Yeni videolarımda görüşənə dək.